İşten qayıdırsınız, yoxsa gedirsiniz? Zən gelirlər, gedirəm. Yəqin maraqlı işdir. Maşın sürürəm. Ha, şəxsi sürücü. Varlı adamları gəzdirirsiniz? Ümid edirəm ki, yox. Bəs adı nədir? Bala. Dayan, necə? Elə belə də çağırırlar? Bizi eşitməmək üçün qulaqlarını tıxıyı. O ağıldan kəmdir. Yəni ləngdi, ləngimişdi ki? Yox. Uşaqlıqda qəzaya düşüb. O vaxtdan qulağında səs var. Musiqi o səsi batırır. Sürməyinə söz ola bilməz. Elə ona görə də buradadır. Daha bir qarət və borcun bitir. Daha bir iş deyək və sən azadsan. Razı qaldın? Yəqin bunu demək artıqdır, amma bilirsən ki, imtina eləsən, sənə əziz olan bütün insanları öldürəcəm. Bizim işdə hisslərə qapılan birinci ölür. Sevgilinin gözəl siması var. Çalış ki, bəcərləşməsin. Sənlə bahalı maşına oturub qaza basmaq istəyirəm. Sən mənlənsən? Hə, bala. Bizim kimi riskli, çirkin işləri görmək istəmir. Amma əvvəl-axır əlin qana bulaşmalı olacaq. Hesab vermək vaxtıdır. Biz burdan getməliyik. Mən gərək mütləq bir əmanəti götürüm. Balamla baş ayaq yatacaq. Bala, bala, bala! Dok demişdi, Michael Myers lazımdır. Michael Myers budur da. Halloween kinosundan olmalıydı. Ya Halloween-dəndi də? Yox, Halloween-dəki qatilin maskası. Hə, sən Jason-ı deyirsən. Yox! Qərarlar verməyin vaxtıdır, balaca. Sən onu sevirsən? Hə, sevirəm. Onda dərdimə şərik olmalısın.